Tam adı Pablo Emilio Escobar Gaviria olan Escobar, 1949-cu ilin dekabr ayında Kolombiyanın Antioquia şəhərində dünyaya gəldi. Fermer bir atanın və ibtidai sinif müəllimi olan bir ananın 7 övladından üçüncüsü idi. Hələ lise illərində qəbristanlıqlardan qədim məzar daşlarını uğurlayıb, turistlərə satmaqla cinayət karyerasına başladı. Daha sonra xırda dələduzluqlar, qaçaq sigaret və saxta lotereya biletlərinin satışı, avtomobil oğurluğu, fidyə məqsədi ilə Kolombiyanın varlı ailələrin uşaqlarını qaçırmaq kimi bir çox cinayət fəaliyyətində iştirak etdi. 18 yaşında narkotik ticarəti ilə tanış olan Escobar, artıq polis tərəfindən axtarılan Kolombiyanın ən təhlükəli cinayətkarlarından birinə çevrilmişdi. 1970-ci ildə, yəni 21 yaşında demək olar ki, bir narkotik imperiyası qurdu. 22 yaşında narkotik ticarətindən milyonlarla dollar qazanmağa başlamışdı. Narkotik sektorunda böyümək və tək hakim olmaq istəyən Kolombiyalı mafiya lideri 1975-ci ildə Medellin bölgəsinin ən böyük narkotik baronu olan Fabio Restrepo'nu öldürərək bütün narkotik trafikini tək başına idarə etməyə başladı. Narkotik daşınması üçün okeanda bir ada satın alıb, orada bir hava limanı inşa etdirdi və 15 təyyarə 6 helikopterlə Kolombiya üzərindən ABŞ, Porto Rico, Meksika kimi ölkələrə və Asiyaya qədər uzanan bir narkotik şəbəkəsi qurdu. 1980-ci illərdə artıq nəhəng bir narkotik kartelinin sahibi idi. Onun rəhbərlik etdiyi Medellin karteli dünya kokain bazarının təxminən %80'ini nəzarətdə saxlayırdı. Narkotik sayəsində dövrünün ən zəngin və varlı insanlarından birinə çevrilən Escobar siyasətə də atıldı. 1983-cü ildə ölkəsində nümayəndələr palatasına daxil olması ilə sahib olduğu siyasi güc daha da artdı və toxunulmaz hala gəldi. 1989-cu ildə Forbes jurnalının dərc etdiyi siyahıya görə 3 milyard dollarlıq şəxsi sərvəti ilə dünyanın ən zəngin insanlarından biri idi. Pablo Escobar'ın gənclik illərindəki ən böyük arzusu Kolombiya dövlət başçısı olmaq idi. Bundan əlavə Pablo Escobar universitet oxuya bilmədiyi üçün yaşadığı peşmanlığı qəzəbə çevirdiyini oxuya bilmədim. Amma onları zəhərləyə biləcək gücə sahibəm.